Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Son günlər uşaqlar arasında qızdırma, qusma, ishal, halsızlıq, boğaz ağrısı kimi əlamətlərlə müşahidə olunan xəstəlik geniş yayılıb. Maraqlıdır uşaqlar və yeniyetmələr arasında sürətlə yayılan hansı xəstəlikdir? Həkim Səxavət Xəlilliyə Xəzər TV-yə bildirib ki, ümumilikdə hər il payız mövsümündə kəskin respirator virus infeksiyalarına yoluxma dinamikasında müəyyən qədər artım olur. Həkimin sözlərinə görə bu mövsümi xəstəlik olaraq qiymətləndirilir. Qeyd olunub ki, qızdırma, qusma, ishal, halsızlıq, boğaz ağrısı kimi hallar davamlı olacağı tədbirdə mütləq həkimə müraciət edib təyinatı dəqiqləşdirmək lazımdır. Xüsusi risk qrupundan olan insanlara gəlincə, Səxavət Xəlili deyib ki, 5 yaşa qədər olan uşaqlar, 65 yaşdan yuxarı yaşlılar, hamilə qadınlar, xroniki xəstəliyi olanlar mövsümi qripə qarşı peyvənd oluna bilərlər.